Real televiziyasının Rusya bürosu efirdədir. Bu gün aprel ayının 2-si Moskvada Rusiyanın Müdafiə Nazirliyində Müstəqil Dövlətlər Birliyinin Xarici İşlər Nazirlərinin Şurasının iclası keçirilməkdədir və qeyd edim ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov da bu iclasda iştirak edir. Belə ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov aprel ayının 1-də Moskvada oldu və Moskvaya səfəri çərçivəsində Rusiyanın Xarici İşlər Naziri ilə görüşdü. İki tərəfli münasibətlər 2020-ci il noyabr ayının 9-unda 3 ölkə lideri Azərbaycan, Ermənistan və Rusiya liderlərinin imzaladığı razılaşmalarının müddəalarının həlli ilə bağlı müzakirələr aparıldı və həmçinin regionda blokadanın qaldırılması, yeni tranzit yollarının çəkilməsi də gündəmə gətirilən mövzular oldu. Bugün isə hazırda görüşün məhdud tərkibdə iclası keçirilir və qeyd edim ki, bundan sonra geniş tərkibli görüş də keçiriləcək və daha sonra mətbuata Rusiyanın Xarici İşlər Nazirinin mətbuat konferansı, mətbuata çıxışı da olacaq və gördüyünüz kimi hazırda mətbuat konferansı üçün işlər aparılır və qeyd edim ki, bu görüş çərçivəsində təşkilat çərçivəsində ölkələr arasında əlaqə beynəlxalq aləmdə Müstəqil Dövlətlər Birliyinin rolu, iki tərəfli münasibətlər, iqtisadi münasibətlər və həmçinin pandemiyada müzakirə olunan mövzulardandır. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.